İlk defa görmüşem seni ben sayıste aheste aheste. İlk defa görmüşem seni ben sayıste öttükçe nağmemiz aheste aheste. Ne için bas gözlerim hiç gülmez, yoksa ben duymuram edirsen mene kas. Ne için bas gözlerin hiç gülmez, yoksa ben gözlerin hiç gülmez. Gözlerim hiç gülmez. Hasretten islanmış gözümün gilesi, kalbime salmış hicranın alesi. Hasretten islanmış gözümün cilesi, kalbime ot sanmış hicranın alesi. Ne için bas gözlerin hiç gülmez, yoksa ben duymuram edirsen mene kas. Ne için bas gözlerim hiç gülmez, yoksa ben duymuram edirsen mene kas. Ne için bas Gözlerin hiç gülmez. Bravo. Aferin. Yəqin ki, bu uşaqları tanıyırsınız. Belə bir deyim var, deyir, qadası alınacaq səs. Qadası alınacaq səs sahibləri bugün Telesərin studiyasında canlı öz səslərini bizə nümayiş etdirdilər. Ağdam rayon Gülablı kənd Orta Musiqi Məktəbinin yetirmələridir. Amma o yetirmələri yetişdirən müəllimi də studiyaya dəvət etmək istəyirəm. Habil Məmmədov. Habil müəllim, buyurun, xoş gəlmisiniz. Sabahınız xeyir, buyurun. Habil müəllim, sabahınız xeyir, xoş gəlmisiniz. Gəlin bura mənim yanıma. Əhsən sizin şagirdlərinizə. Necə gözəl, necə təmiz, necə boğazlarla oxudular. Və təbii ki, qəhrəmanların səsini eşitdik, amma onların adlarını bir-bir təqdim eləyəcəm sizə. Zamiq Mustafazadə, İlkin Qasımov, Ayxan Hüseynzadə və təbii ki, yeganə gözəl çiçək kimi xanımımız Fatimə Kərimova. Sabahınız xeyir, inşallah. Sabahınız xeyir, xoş gəlmisiniz. Sağ olun, xoş gəlmisiniz. Habil bəy, bu qədər gözəl yetişdirmişsiniz bu uşaqları. Bilirik ki, bu qədər məşhurluq qazanmışsınız. İstəyərdik fəaliyyətinizdən, uğurlarınızdan bizi və tamaşaçılarımızı da xəbərdar edəsiniz. Əvvəla tamaşaçıları salamlayıram. Hər kəsin sabahı xeyir olsun. Çox sağ olun dəvətiniz üçün. Biz, əlbəttə, biz xeyli vaxtı bu uşaqlarla məşğul olub. Yəni, sosial şəbəkəyə yerləşdiririk dərslərimizin hamısını. Orada ilk dəfə birinci bizim bir tələbəmiz oldu. Mustafa Zadə Kamal. Kamal Mustafa Zadə, hə? Kamal Mustafa Zadə. İlk dəfə onunla ifa elədim, sosial şəbəkəyə, Facebook səhifəmə yerləşdim. O daha çox marağa səbəb olandan sonra gördüm, gözəl səsdir. Bunu sinifdə mən eşitirəm. Tutaq ki, müəlliməm dərs keçirəm, mən eşitirəm. Onu başqa heç kim eşitmir ki bunu. Təbii. Bu da müvəqqəti, yəni ki, bir ərəfiyə qədər olan səsdir. Sonra o səs keçir, dəyişir.
Ona görə məcbur qaldım ki, mənim əlimdə olan imkan olduğu üçün çəkim yerləşdirdim sosial şəbəkə. Habil bəy, bax bizim bu mələk balalarımız neçə yaşından gəlirlər Habil müəllimin yanına? Yəni evdə yəqin ki, valideynlər onların səslərini kəşf edirlər, sonra yönəldirlər sizə. Siz də valideyn və məktəb, musiqi məktəbi birlikdə hazırlayırsınız da bu uşaqları, yəni? Neçə yaşından gəlirlər? 9 yaşında, 8 yaşında, 11 yaşında, 10 yaşında, bax bu yaşlılarda olur. Və bir şey də demək istəyirəm ki, o sosial şəbəkədə mən sizin bir videonuzu paylaşmışdım özüm, öz profilimdə. Hətta Ağdamlı dostlarımı da dəvət eləmişdim ki, gəlin siz tərəflərin, sizin torpağın havası, suyu və orada belə bir arzuda yazmışdım ki, inşallah o torpaqla işğaldan azad olacaq. Ağdam əsil Qarabağ səsin, Qarabağ sədasını özləri Ağdamda eşidəcəklər. Şükürlər olsun ki, Ağdamımız işğaldan azad oldu. Yəqin ki, bu uşaqlar o işğaldan azad olmuş torpaqlarda da öz səslərini bari şəkildə göstərəcəklər. Nə yeniliklər var, nə arzularınız var, nə planlarınız var? Bizim arzularımız... Yanımıza danışın, sizi tanısınlar, üzünüzü göstərin. Arzularımız tükənib bitmir olsa da çox. Yəni, bu musiqi sahəsi elədik ki, tutaq ki, bizim sahə elədik ki, bunu bitirdinsə bu mahanının sabahları mobilisi mahanı üzərində, başqa bir şeylərin, yeni uşaq gələndə, yeni nəfəs gələndə onun üzərində işləyib salmaq lazımdır bu uşaqların içində ki, oxusun. Mən istəyərdim bir də ki, bu gözəl xanımızdan, bu gözəl qızımızdan bir soruşaq. Salam, xoş gəlmişsən, çox gözəl səsin var. Çox mu çətindi oxumaq, neçə müddət hazırlaşmışsan? Bunun üçün müəllimə təşəkkür eləmək istəyirəm. Təbii ki, bizim oxumağımızda ilk rolu müəllimim oynayır ki, bizə oxumağı öyrədir, gözəl oxumağı öyrədir. Evdə məşq eləyirsən? Bəli, məşq eləyirəm. Çox çətindir, bax, belə boğazları eləməyə, düzgün düşməyə və belə çatdırmaq profesional şəkildə. Xeyr, əslində çox çətin deyil, öyrənirik, bilirik. Aferin, uğurlarınız bol olsun. Çox sağ olun. Uğurlar arzu edirik. Allah bu uşaqların gələcəyini çox işıqlı etsin və bizim ordumuz bu uşaqlara elə bir vətən, bütöv bir vətən təqdim etdilər ki, bunlar artıq bütöv Azərbaycanın vətəndaşlarıdır və Qarabağın istənilən gürşəsində gedib öz səslərini göstərə bilərlər. Vaxt gələcək, hamısı bir Habil müəllim olacaq və sizin öyrətdiyiniz də onlar öz tələbələrini öyrədəcəklər. Mən istəyirdim ki, növbəti bir ifanı təqdim etsinlər. Məşhur Xudayar təsnifini bizim tamaşaçılara. Tamaşaçılarımızla da sağ olaşaq. Arzu edirik ki, gününüz, həftəniz çox uğurlu şəkildə davam eləsin. Sağ olaşaq dediyizə, mən yəni bu uşaqları görəndə, bu səsi eşidəndə bütün əhvalım dəyişir. Özümü kökləmək istəyirəm həmin uşaqların səsinə, həmin sənətkarlar deyib uşaqlara, onların səsinə. Siz də özünüzü köklüyün Azərbaycan televiziyasından teleseyərə, gəlin zövq alaraq dinləyək, özünüzdə müğayyət olun, görüşərik, sağ olun. Dumanlı dağ